Hər kəs salam, əziz abituriyentlər. Bu videomda mən sizlər üçün birləşmələr nəzəriyyəsi, ehtimal nəzəriyyəsi və statistika mövzusundan birləşmələr nəzəriyyəsini izah edəcəyim. Deməli, əgər siz onlayn dərslərə qoşulmaq istəyirsinizsə, fərdi və yaxud da WhatsApp-da qrup şəklində 055-366-93-96 WhatsApp nömrəsilə bu nömrənin zəngi, yenə deyirəm, çoxunuz deyirsiniz ki, müəllimə zəng edirik, zəng çatmır. Bəli, zəng çatmır. Bu nömrənin yalnız WhatsApp-ı aktivdir. WhatsApp-ı yaza bilərsiniz. Bu nömrənin WhatsApp-ı aktivdir. Onlayn dərslərə qoşulmaq istəyən abituriyentlər, 9-cu sinif buraxılış imtahanına hazırlaşan 9-lar, hər biriniz müraciət edə bilərsiniz. Və məni Facebook-dan izləmək üçün Facebook hesabım gulnar.usubova, bax profil şəklim budur, takip edə bilərsiniz, əziz izləyicilərim. Başlayaq suallarımıza birləşmələr nəzəriyyəsindən. Birinci sual. Deməli, oxşarlıqları təbii ki izah etməyəcəm. P 5 5. Bax belə. Yəni aranjman 5-də 5, 5-dən 5, aranjman 5-dən 4. Bir dəqiqə. Bərabərdir. 5 faktorial bölünsün 5 minus 5 faktorial bölünsün 5 faktorial bölünsün 5 minus 4 faktorial. 5 faktorial bölünsün. 5 minus 5 faktorial 0'dır. Vuraq. 5'dən 4 çıxıraq. 1 faktorial. 5 faktorial. İxtisar getdi. 0 faktorial 1'e bərabərdir. 1'i 1'e böləndə 1. Doğru cavab 1 olar. C variantı. 3-cü suala baxaq. 3-cü sual. Nə deyilir? 9 faktorial bölünsün. 5 faktorial. Vuraq. 4 faktorial. Bərabərdir. 9 faktorial və 5 faktorial ixtisar getsə, artıq 5-dən 9-a qədər ədədlər qalar surətdə. 6 vuraq, 7 vuraq, 8 vuraq, 9, 2 vuraq, 3 vuraq, 4. İndi ixtisar aparaq. 2, bu 2-lər ixtisar getdi. Burada qaldı 3, bərabərdir. 6 vuraq, 21, bərabərdir. 126 doğru cavabdır. Daha sonra 4 də bu tipdə məsələdir. 5-ci sual. Kombinzon 8-dən 5 qaydası. 8 faktorial bölünsün 5 faktorial. Vurulsun 8 minus 5 faktorial. Bərabərdir. 8 faktorial bölünsün 5 faktorial. Vurulsun 3 faktorial. 8-dən 5 çıxarıq 3. Burada qalar 8-dən 5 ixtisar aparsaq 5-dən 8-ə qədər. Yəni 6 vuraq, 7 vuraq, 8 ədədi. 2 vuraq, 3. 2 vuraq, 3, 6 eləyir. Getdi. 7 dəfə 8-in 56 doğru cavabdır. 56, 5, D variantı. 6 da bu tipdir məsələdir. 7, aranjiman. Bizim vaxtımızda aranjiman bu hərflə yazıldı. Artıq belə deyil. P-nin yanında bir ədəd varsa, məsələn üçün 3. Bu artıq 3 faktorial deməkdir. Yəni permütasiyadır. Bu şəkildə 2 rəqəm varsa, deməli bu artıq aranjimandır. 7-dən 3-ü hesablayın. Bərabər. 7 faktorial bölünsün. 3 faktorial. 7 minus 3 faktorial. Faktorial bərabərdir. 7 faktorial bölünsün. 4 faktorial bərabərdir. İxtisar getsə 5 vuraq, 6 vuraq, 7 qalar. 30-u 7-yə vursaq 210 doğru cavabdır. 7 doğru cavab B variantı. Daha sonra baxaq. Davam edək. 9-cu sual. 8-də bu tipdə məsələdir. 9-cu suala baxaq. 9-cu sual. 6 faktorial üstə gələk 5 faktorial bölünsün 7 faktorial bərabər. Buradan 5 faktorialı çıxarda bilərəm ortak vuruq kimi mötəzi xaricində 6 plus 1 qalar bölünsün 7 faktorial. 5 faktorial və 7 faktorial ixtisar gedəndə 6 vuraq 7 qalar məxrəsdə. Sürətdə 7. İxtisar getdi 1 bölək 6 doğru cavabdır. 9 oldu Y variantı. 10-cu sual. 10-cu sual da bu tipdədir. 11-ci sual. Oxşarları həll etməyəcəm. 55 faktorial bölünsün 44 faktorial. Minus 54 faktorial bölünsün 53 faktorial. Bərabər. 55 faktorial, bu 54-dür, üzr istəyirəm, 54 faktorial. 55 və 54 faktorial ixtisar gedir, 55 qalır. Minus 53 və 54 ixtisar gedəndə burada 54-ün özü qalır. 55-dən 54 çıxsaq, doğru cavab 1, 11 D variantı. Aha, 12 də bu tipdə məsələdir. 13-cü suala baxaq. 5 faktorial minus 2 faktorial bərabərdir. 5 faktorial 1-dən 5-ə qədər ədədlərin hasilidir və 120-yə bərabərdir. 1-dən 5-ə, yəni 1 vuraq, 2 vuraq, 3 vuraq, 4 vuraq, 5. 4 faktorial 24, 24-ü 5-ə vuranda 120. Minus 2 faktorial 2 bərabər 118. Doğru cavabdır. Deməli, 13 oldu D variantı.
Daha sonra 15 nömrəli məsələyə baxaq. Bugün günümüz təklərdən gəlib, təkləri ancaq işləyirik. Çünki oxşarları işləmirik. Bəzi tələbələr etiraz edir, niyə hamısını işləmirsiniz deyənə, əzizlərim, hamısını işləsəm artıq bu köçürməçilik olar da, elə deyilmi? Birini işləyirəm, digərinin izahına baxıb, artıq siz rahatlıqla, belə deyir, işləyə bilərsiniz. Bərabər 5 faktorial minus 1. 5 faktorial bizə nə verir? Bizə verir 120-ni. 120-dən 1 çıxanda 119. Düzdür. Vurulsun. 5 faktorial 120 üstünə 1 gələndə 121. Bölürəm 121-ə. 121-lər ixtisar gedər. Doğru cavab 119. 15 D variantı. 17-ci sual. 17-ci. 6 faktorial bölünsün. P 5, 3 bərabərdir. 6 faktorial bölünsün, 5 faktorial bölünsün, 5 minus 3 faktorial. Bax, bu 5 minus 3 faktorial qalxdı sürətə 2 faktorial kimi. Vuraq 6 faktorial, bölək 5 faktorial. 5 faktorialdan 6 faktorialar ixtisar gedər, 2 vuraq 6 qalar, bərabərdir 12. 17 doğru cavab A variantı. Daha sonra baxaq. 18 də bu tipdədir, yenə 19-a baxaq. Aranjiman 10'dan 10, aranjiman 8'dan 8, bərabərdir. 10 faktorial bölünsün, 10 faktorial bölünsün, 10'dan 10 çıxanda 0 faktorial. 8 faktorial bölünsün, 8'dan 8 çıxanda 0 faktorial. Bunlar 1'e gedir, qalmadı heçsinə 10 faktorial bölək 8 faktorial, bərabərdir. İxtisar geçsə 9 vuraq 10, bərabərdir 90 qalar. Nəyə görə? Baxın, 5 faktorial bölünsün 3 faktorial. Nəyə görə 4 vuraq 5 qalır? Ona görə ki, bunu özüm yazıram. 5 faktorial, baxın, 1-dən 1 vuraq 2 vuraq 3 vuraq 4 vuraq 5-ə qədər ədədlərin hasilidir. 3 faktorial 1-dən 3-ə qədər ədədlərin hasilidir. Baxın, ixtisar gedir, yenə 4 vuraq 5 qalır. Bunu bu şəkildə yadda saxlayın. 21 nömrəli məsələyə baxaq. 21. X çoxluğu verilib, elementləri 0, 1, 2 və s. 9-a qədər. Bax belə, 4 elementin neçə alt çoxluğu var? Elementin 4 elementi, cəmi elementlərin sayı 0-dan 9-a qədərsə bu 10 dənədir. Elə deyilmi? 10-da bizdən 4 elementli soruşur. 10-da 4. Bax, qaydası budur. Bərabər 10 faktorial bölünsün. 10-dan 6, 4 çıxıram, 6 faktorial vuraq. 4 faktorial bərabərdir. Bu ixtisar gedir 4 faktorial 24 deməkdir. Bu da qaldı 7 vuraq, 8 vuraq, 9 vuraq, 10. Bu da qaldı 3, bu da qaldı 3. 210. Doğru cavab oldu. 210 A variantı. Daha sonra 22 nömrəli məsələ də artıq bunun kimidir. 10 dənə element var. Sadəcə 3 elementli alt çoxluqların sayını soruşur. Kombinizon 10-dan 3-ü hesablayacaqsınız. Bu da böyük ehtimal bizə 120 cavabını verər. Daha sonra 23. Heç bir üzü bir düz xat üzərində olmayan 6 nöqtədən neçə düz xat keçirmək olar? 6 dənə nöqtəmiz var. Düzdür. Biz düz xat keçirməkdən ötürü bizə mütləq 2 nöqtə lazımdır. Deməli, bizim bir düz xat keçirməyimizdən ötürü 2 düz xat lazım olduğuna görə kombinizon 6-dan 2 yaza bilərik. Kombinizon 6-dan 2-ni hesablamalıyıq. 6 faktorial bölünsün. 6-dan 2 çıxarım. 4 faktorial vuraq 2 faktorial. Bərabər 5 vuraq 6 bölə 2. 5 dəfə 3, burada 3 qalar. 5 dəfə 3-ün 15 doğru cavabdır. 23 doğru cavab B variantı. 24. Çevrə üzərində olan 5 nöqtədən neçə müxtəlif vətər keçirmək olar? Yenə deyirəm, bax, bu sizin çevrəmiz. Vətər keçirmək üçün bizə 2 nöqtə lazımdır. Ona görə kombinizon 5-dən 2. 5 nöqtə var, vətər keçirmək lazımdır. 5-dən 2 bərabər. 5 faktorial bölünsün, 5-dən 2 çıxarıq. 3 faktorial vuraq 2 faktorial. 4 vur 5 bölünsün 2. 2, 10. Doğru cavab 10 vətər keçirmək olar 24-y variantı. 25-ci suala baxaq. 25-ci sual. Aranjiman 10'dan 6 üstə gələk. Aranjiman 10'dan 10. Bölünsün. Kombinizon 9'dan 6. Vurulsun 7 faktorial. Bərabərdir. Aranjiman 10'dan 6. 10 faktorial bölək. 10'dan 6 çıxanda 4 faktorial. Üstə gələk. Bu 1 verir bizə. Üstə gələk 1 yaza bilərik. Kombinizon 9'dan 6, kombinizon deməli yazaq ki, 9 faktorial bölünsün. 9'dan 6 çıxanda 3 faktorial, vuraq 6 faktorial. Vuraq 7 faktorial. Bax belə. 10 faktorial və 4 faktorial ixtisar gedir. Nə qalır?
5 vuraq, 6 vuraq, 7 vuraq, 8 vuraq, 9 vuraq, 10 üstə gələk 1 qalır. Bölünsün. Burada ixtisar gedir. Deməli, nə qalır? 7 qalır. Burada 7 vuraq qalır. 7 vuraq. 3 və 6 da ixtisar gedər. Nə qalar? 4 vuraq, 5 vuraq, 6 vuraq, 7 vuraq, 8 vuraq, 9 qalar. Bax belə. Bərabərdir. Bərabərdir. Hesablayaq. Deməli, burada hansı vuruq var? 5, 6, 7, 8, 9 var. Burada bir balaca özürlü sayın, aranjman 10'dan 10, baxın, 10 faktorial bölünsün, 0 faktorial 1'i verir. Elə bizə bu 1 verir, elə 10 faktorialın özünə bərabər 10 faktorial bölünsün, 9 faktorial bölünsün, 3 faktorial vurulsun, 6 faktorial vurulsun, 7 faktorial. Diqqətindən yayındı. Deməli, burada ne edək? 10 faktorialla 4 faktorial ixtisar gedər, qaldı 5 vuraq, 6 vuraq, 7 vuraq, 8 vuraq, 9 vuraq, 10. Üstə gələk 10 faktoriyalə. Yəni, 1-dən 10-a qədər ədədlərin hasili. Burada 7 qalar. 7 vuraq, bunlar da ixtisar geçsə. 4 vuraq, 5 vuraq, 6 vuraq, 7 vuraq, 8 vuraq, 9 qalar. Bərabərdir. İndi bax, burada 5-dən 10-a qədər ədədlərin hasilini çıxardıram. 5 vuraq, 6 vuraq, 7 vur, 8 vur, 9 vur, 10 mötəzə xaricində. Burada 1 qaldı. Üstə gələk. Deməli, 10-a qədər ədədlərin, yəni 5-ə qədər. 1 vuraq, 2 vuraq, 3 vuraq, 4 qaldı. Bax belə. Burada da 7 vuraq, 4 vuraq, 5 vuraq, 6 vur, 7 vur, 8 vur, 9. Olduğu kimi yazıram. 7, 8, 9, 5 ixtisar getdi. Daha sonra 10 ilə 4, 2 ixtisar gedər. Burada qaldı 2, burada qaldı 5. Nə qaldı? Sürətdə 5 vuraq, 12, 24, 24-ün üzərinə 1, 25. 5 vuraq, 25. Bölünsün məxrəsi isə 6-nı 7-yə vururam, 42-yi 2-yə vururam, 84. Bərabərdir. 84-də 125. Deməli, burada bir 6-mız da qalıbdır. Aha, bunu daha da sadələşdirək. Bunu belə yazıq. Bax, bunu belə yazmayaq, ixtisarımız var. Burada bu 6-na bu 6 geçsin. Deməli, qaldı 5 vuraq 25, bölünsün 14. Bax, belə. 14-də 125 bərabərdir. Bu da bizə verəcək 8 tam 14-də 13. Niyə? Çünki 14-ü 8-ə vurduqda 8 dəfə 4-ün 32, 2 yazaq 3 yadda 8, 3 yadda 11. 112 üstünə 13 gələndə həqiqətən 125 verir. Ona görə də 8 tam 14-də 13 doğru cavab olacaq. 25-y variantı. Burada altlar diqqətimdən qaçıb. Daha sonra 25 yazdıq. 26 da bu tipdə məsələdir. 27-yə baxaq. 27 nömrəli məsələ. Aranjman 4-dən 2 vurulsun. Kombinzon 3-dən 1 bölünsün. Aranjman 3-dən 3. Bu elə bizə 3-ün özünü verir. Bura bir dənə 3 faktorial yazıb. Daha doğrusu 3 faktorial verir. 3 faktorial yazdıq. Aranjman 4-dən 2 4 faktorial bölünsün. 2 faktorial vurulsun. 3 faktorial. Kombinzonu hesablayıram. Bölünsün. 2 faktorial vurulsun. 1 faktorial. Bərabərdir. 3 faktorial bizə 6 verir. 4 faktorial 2 faktorial böləndə 3 vuraq 4 12 qalır. Vuraq. Bu 1 faktorial 1 heç. 3 faktorial 2 faktorial. Böləndə 3 qalır. Bu da qaldı. 2, 3, 2-yə vuranda doğru cavab 6. 27 D variantı olacaqdır. 28-də bu tipdə məsələdir. İndi baxaq 29 nömrəli məsələyə. Maraqlı məsələlər artıq başlayır. Qutuda 8 qırmızı, 6 ağ çiçək var. Buket düzəltmək üçün 3-ü qırmızı, 2-si ağ olmaqla 5 çiçəyi neçə üsulla seçmək olar? İndi baxın. Bizə deyir ki, nə deyir? Kombinzon 8-dən 3. Çünki 8 qırmızı, 3-ü qırmızı. 3 qırmızı lazımdır, elə deyilmi? Baxın, 3 qırmızı lazımdır bizə. 3 qırmızı. 2 ağ lazımdır. 2 ağ, hansı ki bunun cəmi 5 dənədir. Da, elə deyilmi? Cəmi 5 dənədir. Deməli, kombinzon 8-dən 3 vurulsun. 6 ağ çiçək. Kombinzon 6-dan 2-si lazımdır bizə. Çünki 2-si ağ olmaqla bərabərdir. Bunu hesablamaq lazımdır. Bunu hesablasaq artıq hesablamaq çox asandır. 8 faktorial bölünsün, 5 faktorial vurulsun, 3 faktorial vurulsun. 6 faktorial bölünsün, 4 faktorial vuraq, 2 faktorial kimi hesablamaq lazımdır. Bərabərdir. Bunu hesablasaq doğru cavab olar 840. Artıq hesablamaya çox vaxt itirmək istəmirəm. Əsas bax bu hissəsini bilməkdir deyə düşünürəm. 30 nömrəli məsələ. 30 nömrəli məsələ. A üstə gələk 3-ün üstü 8.
ayrılışında orta həddin binomial əmsalını tapın. Orta hədd deyirsə, kombinzon, qüvvət neçədir? 8, yarısı 4. Deməli, orta həddin binomial əmsalı kombinzon 8-də 4-ə bərabər olacaq. 30 doğru cavab olar Y variantı. 31 də bu tipdə məsələdir. Məsələn, 31-də deyir ki, A üstü gələk 2-nin üstü 6-nın əmsalında ayrılışında orta həddin binomial əmsalını tapın. 6-dır. Kombinzon 6, 6-nın yarısı 3. Doğru cavab olar. Yəni 31 doğru cavab olar D variantı. 32 nömrəli məsələyə baxaq nə deyilir. Həndəsə sözünün hərflərinin yerini dəyişməklə neçə fərqli söz yazmaq olar? Yazaq. Həndəsə. Cəmi nə qədər söz var? 2, 4, 6, 7 faktoriyalı. Cəmi sözlərin sayı. Yaxşı, bəs deyir ki, neçə fərqli söz yazmaq deyir. Fərqli söz yazmaq deyirsə, axı burada oxşar hərflər var. Hansı oxşar hərflər var? Ələr oxşardır. Neçə ə var? 3 dənə. Deməli, 7 faktoriyalı, 3 faktoriyalı bölmək lazımdır. Bərabərdir. Burada qalar 4 vuraq, 5 vuraq, 6 vuraq, 7 bərabərdir. 42 vuraq, 20 bərabərdir. 840 doğru cavabdır. 32 doğru cavab Y variantı. 33 də bu cüzdə məsələdir. 34 nömrəli məsələyə baxaq. 34 nömrəli məsələ. Avtomobil sərgisində Hyundai, Audi, Opel, Toyota, Nissan və Mitsubishi markalı avtomobillərdən hər birinin bir ədəd nümayiş olunur. Onlar səhnədə yan-yana neçə fərqli şəkildə düzülə bilərlər. Deməli, adlarını başlı hərfdən yazıram. Hyundai var, Audi var, Opel, Toyota, Nissan, Mitsubishi. Neçə fərqlidir? Restoranda yan-yana neçə fərqli şəkildir? Yan-yana. Cəmi nə qədərdirlər? 1, 2, 3, 4, 5, 6. Deməli, 6 faktorial şəklində şəkildə yan-yana düzülə bilərlər. 6 faktorialda 1-dən 6-ya qədər ədədlərin hasili 720-yə bərabərdir. Necə bilirik? 5 faktorial 120-yə bərabərdirsə, 120-ni 6-ya vuranda 720 edər. 35 də bu tipdə məsələdir. 36-ya baxaq. 36 nömrəli məsələ. Aranjaman x2 bərabərdir kombinzon 6-dan 3-ə. Həll edək. X faktorial bölünsün x minus 2 faktorial bərabərdir. 6 faktorial bölünsün 6-dan 3 çıxarıq. 3 faktorial vuraq, bax bu 3 faktorial. Belə. Buradan x minus 2 faktorial vurulsun x minus 1 vurulsun 2 şəklində yazıb. X minus 2 faktorial. Bax, belə yaza bilərik. Bərabərdir. Bunu hesablayaq. Burada qalar 4 vuraq, 5 vuraq, 6 bölünsün 6. İxtisar gedər 20 qalar. X minus 2 faktoriyalarda ixtisar getdir. Buradan x kvadratı minus 2, minus 20 bərabərdir 0. X minus 5, x plus 4 bərabərdir 0. Buradan x bərabərdir 5, x bərabər mənfi 4 alırıq. Təbii ki, mənfi 4 boş çoxluq. Bax, bu da heç vaxt mənfi ədəd iştirak edə bilməz. Ona görə də doğru cavab çoxluqlarda hansı daxildir? X bərabərdir 5, yəni 5, 6. 5, 6 doğru cavab olacaq 36 B variantı. Daha sonra 37 də bu tipdə, 37, 38 hər biri bu tipdə məsələlərdir. 39 nömrəli məsələyə baxaq. Nə deyilir? 0, 1, 2, 3, 4, 5, 6, 7. 5, 6, 7. Çoxluğunun elementlərindən istifadə etməklə cüt rəqəmlə başlayan, rəqəmlər təkrarlanmayan neçə dörd rəqəmli tək ədəd yazmaq olar? Cüt. Bax, əvvəlcə cütləri yazaq. Cütlər hansıdır? 2-dir burada. 4-dür, 6-dır. Düzdür. Təklər hansıdır? Təklər də ki, 1-dir, 3-dür, 5-dir, 7-dir. Cəmi neçə rəqəm oldu? Cəmi 8 rəqəm var burada. Cəmi 8 rəqəm iştirak edir. Əgər, deməli, bizdə nə soruşur? 4 rəqəmli ədəd yazmaq olur. Dəst rəqəmli ədədimiz A, B, C, D olsun. Bax belə, indi diqqətlə qulaq asın. Əgər burada A bərabərdir 2 olsa, çünki bizə deyir ki, cüt rəqəmlə başlasın. A bərabər 2 olsa, tək rəqəmlə bitsin. D də bərabərdir, yəni 2-dən başlayıb 1-dən bitsin. D bərabərdir 1 olsa, deməli, B-nin yerində 6, C-nin yerində 5 durar. Yəni, bu deməkdir ki, baxın necə, cəmi 8 dənədir də A, B, C, D yazılmalıdır. Düzdür, bunu silirəm. 2, 3, 4. A-nın yerinə 2, B-nin yerinə 1 yazmışam. Bax, bu 2 ilə 1-i yazmışam. Rəqəmlər deyir, təkrarlanmasın. Düzdür. İkinci yerə, yəni ikinci rəqəm yerinə neçə seçim imkanımız var? 1, 2, 3,
Burada mən bir sıfırı sıfır dolmalıdır. Burada üzrünü sayın. Burada sıfır dolmalıdır. İndi baxaq. Burada A bərabərdir. Bir dəqiqə. Bu sıfır. A bərabər 2, D bərabərdir. 1 olsun. Deməli, neçə rəqəmimiz qaldı? 1, 2, 3, 4, 5, 6. İkinci yerə 6 rəqəm yaza bilərik. Tutaq ki, bunu yazdıq. Neçə seçim haqqımız qaldı? 1, 2, 3, 4, 5. Vuraq 5. Bax belə. Bu şəkildə yaza bilərik. Əslində, bura 2 yoxdur. Çünki bura 1 rəqəm yazırıq. Yəni, bir dənə seçim imkanımız var. 1 yazırıq. Bərabər də 30 eləyər. Bunun belə. Daha sonra, burada D-nin yerində 3 də ola bilər, 5 də ola bilər, 7 də ola bilər. Axı, bizə sonu deyil, tək olsun. Düzdür. Yəni, bizim burada 4 dənə seçim imkanımız var. 30 vuraq 4 bərabərdir 120. Daha sonra A-nın yerinə 2-dən başqa 4 və 6 da ola bilər deyə 120-ni vururuq 3-ə bərabərdir 360. Doğru cavab edir. Doğru cavab 39, B variantı. Daha sonra baxaq 41 nömrəli məsələyə. 41. Emin, Rəşad, Yusif, Ziya, Əli, Bilal və Murad bir sırada durub yanaşı şəkil çəkdirməlidir. Yusif, Əli və Bilal yan-yana olmaqla. Deməli, Yusif, Əli, Bilal. Bunlar həmişə yan-yana olsun. Digərləri qaldı kim? Emin qaldı. Rəşid qaldı. Daha sonra Ziya qaldı. Əli, Bilal getdi. Bir də Murad qaldı. Bax belə. Bu qədər adam qaldı. İndi bunlar cəmi nə qədərdir? Bir bu üçünü yan-yana duranları, bir... Bir nəfər kimi qəbul eləyək. Onda bir nəfər, iki nəfər, üç nəfər, dörd nəfər, beş nəfər. Görürsünüz, cəmi beş nəfər var. Yəni, bunlar öz aralarında yer dəyişə bilər. Vuraq. Axı, bunlar yan-yana olmaq şərti ilə. Bax, bu çəmbərin içində Yusif, Əli və Bilal öz aralarında da yerini dəyişə bilər. Axı, elə deyilmi? Ona görə 5 faktorial vuraq, 3 faktorial kimi yazırıq. Bərabərdir, 5 faktorial vuraq, 3 faktorial bizə artıq verər. 5 faktorial 120-ni verər. 3 faktoriya 6-ya bərabərdir. 720 doğru cavabdır. 42 də bu tipdə məsələdir. 43 nömrəli məsələyə baxaq. 43 nömrəli məsələ. N faktorialın kvadratı bərabərdir. 4N faktorial üstə gələk 12. Buradan gəlin N faktorialı hər hansı bir T ilə əvəz edək. T kvadratı minus 4T minus 12 bərabər 0. T minus 6, T plus 2 bərabər 0, T bərabər 6, T bərabər 2-yə bərabər olan 2-yə bərabər ya da 6-ya bərabərdir. N faktorial o zaman 6-ya bərabər olar ki, N bərabər 3 olsun. N faktorial o zaman, burada mən özür istəyirəm, burada mənfi 2-dir. Bərabər mənfi 2, boş çoxluq, faktorial mənfi 2-yə bərabər ola bilməz. Deməli, doğru cavabı oldu 3. 43-ü də həll etdik. Daha sonra 44. Baxaq. 44 nömrəli məsələ. 6 bacı qardaş tütündən tərkibində 5 nəfər olan komissiyanı neçə üçün elə seçmək olar ki, komissiyaya eyni ailə üzvləri daxil olmasın. 6 nəfər bacı qardaş tütündən 6 vuraq. 5 nəfər olan komissiyanı elə üçün seçmək olar ki, deməli 6 vuraq 2 üstü 5 bərabər 6 vuraq 32 bərabər 192. Doğru cavab olar 192 B variantı. Bu da sadə bir məsələ idi. Daha sonra baxaq 46 nömrəli məsələyə. 46 nömrəli məsələ çox maraqlıdır. A bərabərdir 7 faktorial. B bərabərdir aranjaman 13-dən K-ya. Nə soruşur? AB bölünsün. Əkob AB. Əkob AB. Boş köhnələrdir. Buradan götürsən. AB bərabər 120. Var Osmanında. Apar bunlar Osmanında. 120. Olarsa K-nı tapın. K-nı tapın. Deməli, burada əkob AB-nin yerinə, bax, buradakı sürətdəki AB-nin yerinə yaza bilərikmi? Əkob AB, vuraq əbob AB. Bölə əkob AB. Bərabərdir 120. Əkob AB-lər ixtisar getdi. Qaldı burada əbob AB. Əbob AB bərabərdir 120. Deməli, A 7 faktoriyala bərabərdir. A-nı bizə veribdir. A bərabərdir 7 faktoriyala 1 vuraq, 2 vuraq, 3 vuraq, 4 vuraq, 5 vuraq, 6 vuraq, 7. 120-yə bərabər olan bu ədədlər 4, 5, 20. Deməli, bir də
20-ni vuranda 62. Bax burada bax bu hissə 120-yə bərabərdir. Yəni 1-dən 5-ə qədər ədədlərin hasili, yəni 5 faktorial zaten 120-yə bərabərdir. Onda B elə bir ədəd olmalıdır ki, 5 vurğu, yəni 1-dən 5-ə 5 faktorial olmasın. Neçə olsun? 13. 13-dən bax verib də bizə 13k. Düzdür? Olsun 13, vurulsun 12, vurulsun 11, vurulsun 10. Belə olsun. Deməli, burada neçə dənə ədəd oldu? 4 dənə vuruq oldu. Elə deyilmi? Deməli, K bərabər 4-ə bərabər olduğunu yaza bilərik. Bizdən K-nı soruşur. K bərabərdir 4. Daha sonra baxaq. 40 neçə nömrəlidir bu? 7 nömrəli. 47. Bundan sonra gələn kök altında 3. Üstə gələk 3-cü dərəcədən. Kök altında 2. Üstü 100. Bərabərdir. Nədir? Binomunun açılışında neçə hədd rasional həddir? Belə eləyək. Bunu yazaq ki, bu şəkildə 3-ün üstü 2-də 1, üstə gələk 2-ün üstü 3-də 1, üstü 100. 2-də 1 və 3-də 1-ə ortaq məxrəz gətirək. 2-də 1 və 3-də 1-ə ortaq məxrəz neçə olar? Bunu asan yolu budur məncə. Ortaq məxrəz. Baxın, ortaq məxrəz 6 olar. Elə deyilmi? 100-ü bölərik. Axı, burada 100 var. 100-ü bölərik həmən bu ortaq məxrəcə. 100-ü 6-ya böləndə qalar 16 tam. 6-da 90... 6-da... Bir dəqiqə dəqiq olsun. 100-ü bölək 6-ya. Bir dəfə çıxıram. 6, 40-da 6. 6 dəfə 16 tam 6-da 4. Bax, belə. Burada K bərabər bilirik ki, sıfırdan başladığına görə həmişə bir vahid üstünə əlavə edirdi. Elə deyilmi? 16 üstə gələk. 1 bərabər 17. Belə yadda saxlayın. Bax, bunların həmişə ortaq məxrəz gətirin. Bu şəkildə. Daha sonra bu qüvvəti aldığınız ortaq məxrəcə bölün. Alınan tam üstlərin üzərinə həmişə 1 gəlin. 17. Qayda olaraq belə yadda saxlaya bilərsiniz. Daha sonra 48 nömrəli məsələ. 48, 49, 50 nömrəli məsələdə bitirəcəm hələ ki. 48 nömrəli məsələ. Kombinzon x-dən 2. Üstə gələk kombinzon 9-dan 6. Minus 3 üstə gələk 6 bərabər. Kombinzon 9-dan 3. Bu bizə nəyi verər? Kombinzon x-dən 2-nə açsaq x faktorial bölünsün. X minus 2 faktorial vurulsun 2 faktorial. Üstə gələk minus 3 qiz. Minus 3 qiz üstə gələk 6 bərabər. Kombinzon 9-dan 3-ü yazım əvvəlcə. 9 faktorial. Bölünsün 6 faktorial vuraq 3 faktorial minus 9 faktorial bölünsün. Baxın 9-dan 6 çıxıram. 3 faktorial vuraq 6 faktorial. Aha. Maraqlıdır ki, bu bizə 0 verdi. Deməli, bu x faktorial yazıram ki, x minus 2 faktorial vurulsun x minus 1 vurulsun x. Vurulsun x bölünsün. X minus 2 faktorial vurulsun 2. 2 faktorial 2 deməkdir. Minus 3 x plus 6 bərabər 0. Belə. X minus 2 faktoriallar getdi. Buradan x minus 1, yəni x kvadratı minus 2 bölünsün 2 bərabərdir. 6, 3 x minus 6. 2-yə vuraq bunun hər tərəfini. Nə olar? 2-yə vursaq. Bax, 2-yə vururam buradan. Buradan yazıram x kvadratı minus 2 bərabər. Çarpaz şəkildə vura da bilərəm. 2-yə də vura bilərəm. Hər tərəfi 2-yə vursam x kvadratı minus 2 bərabərdir. 6 x minus 12. Bir tərəfə keçirirəm. X kvadratı minus 7 qız plus 12 bərabər 0. Bax belə. X minus 4, X minus 3 şəklində yazıram. Bərabər 0 vurqularını ayırıram. X bərabər 4, X bərabər 3 almış oluram. Və deyir ki, ödəyən X-in böyük qiymətini tapın. Böyük qiymət olur. Doğru cavab 4. 48 B variantı. 49 və 10-cu, 50, daha doğrusu 50-ci suallar eyni suallardır. 50-ci sualı izah edirəm. 49-da bu tipdə baxıb özünüz rahatlıqla yaza bilərsiniz. 10-cu sinif şagirdləri öz foto şəkillərini bir-birinə verdilər. Bütün foto şəkillərinin sayı 420 olmuşdursa, sinifdəki şagirdlərin sayını tapın. Birinci sual. Bunu biz köhnə test topusun bir məhsul tənliklərdə də var idi. N vurulsun N minus 1 bərabərdir. 420 yazıb həll edə bilərsiniz. Və yaxud da ikinci sual, artıq birləşmələr nəzəriyyəsi olduğuna görə, aranjman N-dən 2 bərabərdir 420. Yaza bilərik. Bəli. Belə eyni şey verir. Bunu həll edək. N kvadratı minus N minus 420 bərabərdir 0. Burdan N bərabərdir. Təbii ki, 20, 21. 21 almış olarıq. Bəli, 21-in kvadratı 441. 441. Çıxarıq 21-i.
420 verir. Tarix 420 bərabər 0. Bəli, ödəyir. Doğru cavab 21. Ya diskriminatla gedərsiniz, ya da birbaşa belə mənim kimi həll edə bilərsiniz. Hələ ki, bu qədər əziz şagirdlər. Videonu bəyənməyi, paylaşmağı və kanalıma dəstək məqsədi ilə abunə olmağı unutmayın. Diqqətinizə görə təşəkkür edirəm. Hələlik.